Hal-hazırda biz üzü Sumqayıt tərəfdən gələndə karvan ticarət mərkəzinə çatmamış Abşeron Gənclər Şəhərciyinin üzbəüzündə yerləşən meşə masivindəyik. Nəyə görə meşə masivi deyirəm? Bura öncələrdən meşə masivi olub. Lakin bax bu bina, bu gördüyünüz bina tikiləndən sonra bu binanın ərazisini genişləndirmək üçün işbazlar, yəni binanın işbazları, tikinti işbazları götürərək həmən bax bu binanın yanındakı bütün ağaçların dibinə iddia olunur ki, kislota töküblər və məndə də çəkilişlər var. İçərilərə getdikcə görsənəcək ki, ağaçları necə qırıblar, necə məhv ediblər və hətta bəzi yerdə ağaçları təmiz hər yerini məhv ediblər, üstünə də ot töküblər. Hörmətli dostlar, gördüyünüz bax bu ərazi Sumqayıt yolundan Bakı istiqamətinə gedəndə şəhərcik var, xırdalan şəhərcik deyirlər, bilməm, şəhərcik var. Karvan ticarət mərkəzinin yaxınlığında yerləşir və bu, baba, gördüyünüz bu tikinti firması öz ərazisini genişləndirmək istəyir. Bunun üçün də buradakı şam ağaçlarının dibinə kislota töküblər. Bax, görürsünüz də, şam ağaçları artıq qurumağa başlayıbdır. Fikir verir və burada bir neçəsini də ağacına baxdırır, tökülər yerə. Bax, quruyubdur. Qurub, nə iləsə qurub qırıblar yerindən. Göstərirəm sizə. Biz bu məsələni sözün açıq eşitdik sakinlərdən və araşdırmaq üçün yerində araşdırmaq üçün görsünüz ağaçlar da bunlar şam ağaçları, üstündə qonuları. Baxın, şam ağaçları bax bu şəkildə quruyur. Baba, gördüyünüz kimi, görürsünüz? Şam ağaçları quruya-quruya gedir. Ekologiya və Təbii Sərvətlər Naziri güya bundan xəbəri yoxdur. Bu boyda yolun qırağında baş verən hadisələrdən. Hal-hazırda bu yolun qırağındakı yaşıllıq zonasından biz hərəkət edirik və içərilərə doğru girmişik. Gördüyünüz kimi bax ağaçlar quruyubdur. Bu daha, bir daha özünü təsdiq edir ki, bəli, bunlar bir neçə ağaçları yavaş-yavaş, yəni güya heç kimi xəbəri olmasın deyə hissə-hissə diblərinə kislota tökür və ağaçları, bax, qurumuş ağaçları da bu şəkildə qırırlar. Güya bu heç kimin xəbəri yoxdur bundan. Təbii ki, bu Maksud Ekoloji Nazirindən çox uman ki, razılaşdırılmış bir vəziyyətdə əmələ gələ biləcək. Çünki Ekoloji Nazirindən xəbəri olmadan burada hər hansı bir şirkət iş görür ağaçları bu vəziyyətdə qıra bilməz. Razılaşdırırlar ki, yaşıllığını itiribdir, quruyubdur. Baxın, hörmətli dostlar, yenə də xatırladıram, Xırdalan yolunun üstüdür bu, Bakı istiqamətə, Sumqayıtdan Bakı istiqamətə gələndə Baz deyilən yer var, Baz deyilən yeri keçəndən sonra yolun qırağıdır. Baxın, bax, bir şam ağacı. Buyurun, iki şam ağacı. Ücə bunları aparıblar, kəsir. Üç şam ağacı, bunlar gedibdir artıq. Baxın, bax, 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 gördünüz. Dörd. Yerdəki 5 və yaxınlaşırıq indi hal-hazırda ora. Notla da üstünü örtüblər ki, güya heç kimin xəbəri olmasın. Bu da bir şam ağacı. Qırıblar. Bizim Azərbaycanın hal-hazırdakı ekoloji vəziyyəti çox gərgindir. Və əl-hazırda Bakı şəhərinin, bu məmurların, bu nə bilim, şirkət rəhbərlərinin gözü doymur, qardaşlar. Baxın, yaşıllıqları necə məhv ediblər. Baxın, buyurun. Baxın, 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 baxın. Buyurun, baxın, baxın, qırırlar, quruduqlar, nə qırıblar, baxın, buyurun, göstərirəm bir-bir sizə, içərilərə doğru getdikcə vəziyyət vaxşı gərgindir, ümumiyyətlə gərgindir, baxın, eyha, qırıblar hal-hazırda, hal-hazırda, bu da özünüz gördüyünüz kimi, baxın, bu cərgədəki ağaçların, görün neçə ağaçları məhv ediblər, buyurun, baxın, baxın. Baxın, artıq kislatadan töküblər, ağaçlar qurmaq üzrədir. Buyurun, daha bir ağac. Daha bir ağacı quruyub və qırıblar burada. Bu da bazdır, göstərdiyim kimi bazın yanındakı bağ bazdır.
Bazın yanındakı bu belə deyək meşəlik zolağıdır, şam ağaclarıdır. Baxın, hamısını qurduqlar. Hamısını qurduqlar. Bax, bu ərazi bomboş ola bilməzdi. Yarısında dibinə kislota töküb qurduqlar. Bax, ağaç yerdədir. Baxın, üstünü də görürsün, otdan örtüblər. Baxın, kislotadan töküb dağılıblar, üstünü də otdan örtüblər. Buyurun, bax, bu ərazi, buranı ümumiyyətlə yerlə yeksan ediblər, təmiz. Təmiz. Aa, geri gəlmişəm, dostlar. Baxın, burayı görün, nə töküblər? Ot, ot. Bunun altında indi nə qədər kötüklər var. Baxın. Kötüklər. Ağaç kötükləri, baxın. Baxın. Buyurun. Deyha. Buyurun, kəsiblər. Buyurun.